Salam, sabahınız xeyir olsun, hər vaxtınız xeyirli uğurlu olsun qızlar. Hava qardır, qar. Saat 8-in yarısıdır. Hazırlaşırıq məktəbə getməyə. Əti çıxartdım, bundan neyəcəm, pelmeni hazırlayacağım. Bir dənə də toyuğu da çıxardım. Onu ləvəng eləyəcəm. Koyun bura. Duzlamışam, istiyotlamışam, turşulamışam. Çay vereyim sənə. İçmirsən? İç də, bədəni sinsin. İstəmirsən? Da get hazırlaş, çıxaq. Ha? Tez. Saat neçədir ki? 5-dir. Tezdir. Baxım, qar var orada. Qar var, qar, hə? O nə deyirdi? Qar yağacaq. Yağ qaracaq. Çünki baxsa Avropaya bürünüb çoxdan yağ qalmadı. Yağ qalmayacaq. Sibil ata. Ay, как красиво! Мал да и лабе. Гезелья бах. Deyəsən, orası sürüşkəndir. Yox. Maşın oradan qalxırdı. Hə? Maşın oradan qalxırdı, sürüşkən deyil. Deyəsən, toçun sürüşkən deyil. Tut məndən. Ayağın izlərin üstündən gələk. Hə? Ayağın izlərin üstündən gələk. Günləri çəkilişimiz var. Hə? Qaraşgildə vinyetka çəkilişi var, qar çəkilişi. Qabul edir. Burada parkda. Burunun şəhəri qadır. Ay, yox, burada qəşən qar var da. Aşağıda daha qəşən. Yox, burada park da qəşəndir. Bizim park. Məsələn, şəhəri qədərdir. Yox, bura yaxşıdır. Səsilkələrə bax. Смотри. Ayda, səkinə istəyərdim. Sən ayağı solmadı ki. Söz düzün deyirsən. Baby, you give me eyes
Dəmiriniz yoxdur burada. Mən də belə daraq götürüm mən. Çox tərəflidir. Bax belə daraqlar tərəflidir. Götürüm görəsən bundan. Ha. Bundan mı dəngə? Bunu daha çox tərəflidir. Götürüm bunu. Ha, bu yaxşıdır. Əriyəcək. Смотри, цвета, смотри какие. Красный есть, голубой есть. Красный лучше или бекер? Бу сумаски. Башымда елишим. Мен чини проблема сатсам. Бурда варды дей. Нечеде? А, дей, а, дей, а. Асыл шейди. Бу да әриячейди. Уйду не сіз о түшейді. Әлдейм ама. Götür də sən can bir dənəsini. Tez qaçaq, yemək bişirməliyəm. Bunlar da var. De, belə də var, bax. Abi, de, bu yaxşıdır, deyilmə, bax. Bu bizimkindən deyil. Ay, yox, bizimki belə deyil. Gəldik. Getdik, çox super bir çəkiliş oldu. Çox gözəl çəkilişlər oldu. Çox bəyəndim, hamının ürəyincə oldu. İnşallah bazar günü gedəcəyik. Gecə çəkilişi olacaq Targovda, yəni isti, soyuq. Əllər istəyirəklərdə. Gəzəcəyik. Oradan elə çıxdım, qızı götürdüm, gəldi. Belə konfet götürdüm. Arazda endirmə düşmüşdü. 13 martdan 9 marda düşmüşdü. Yarım kilo bundan götürdüm. Qızım özü üçün belə bir, nə deyilər ona, dəftər götürdü. Luçiya götürdü. Sonra mən özümə belə bir daraq aldım. Belə bir daraq aldım 4 manata. Qızım deyir ki, yaxşıdır. Qızım da özünə belə bir daraq götürdü. Ukladka üçün. Bir baxacaq. Bu da 7 manata Zoluşkadan. Sonra özü üçün belə bir dodaq boyası da belə deyək də. Blesk. Sonra belə bir şey götürdü bundan. Meyvələsi. Ümumiyyətcə, dodaqları quruyur, çat-çat verir. O da ki, obisləri xoşlamır. Mən də özümə belə karandaşlardan götürdüm. Qara, karişnivi, bir də mavi. Bu, hamısı da ki, ucuz da çox elə də baxa deyil. Bu, biri 1.80-di, biri 2 mağdı idi, biri də 2.80-ə idi deyəsən. Hə, elə idi qiymətlər. Hə, 10 mağdı var idi. Hə, 10 mağdı var idi, daha mən onu götürmədim. Olur, üstə qal. Haradan? Həm. İndi qaçım elə gələn kimi tez ləvəngini qoşdum və çıxanda söndürmüşdüm. İndi tez kartuşka qızardım. Bax, belə bir şeydir. Mavi də yaxşıdır. Belə. Bax, mavi belə. Orada konfet var, onları da götür. Demək, ən qəşəngi budur. Mən bunu xoşlayıram. Baxın, mən xoşlayıram da bunu xoşlayıram. Bir də bunu xoşlayıram. İnan siz, bu hamısı qutarmışdı, yox idi. Ancaq sarı idi, yaşılı idi. Bir də buydu. İndi hərəsini dadım. Gən çayın altında yandı. Çörə də qoymuşam, artıq şişib. Ləvəngi pişsin, bunu qoyacam. Buraya yox. Bura qoy. Keçən dəvədə belə çörək alır. Çörək qabı aldım 4 manata. 1 manatlıq olan yerdə. Orada var idi. Demək, 4 künc. 4 künc, 3 künc var idi. Qırağı dəmirdən. Yəqin ki, siz mənə başa düşdünüz də hansılardan deyirəm. Bunu da qoy soyucuya. Da dedim, qardaşın yer, o da yemədi, qaldı. Hə. Nə deyirdim? Ondan baxdım, istədim alım 12 manata idi. Biri 10 manata idi, biri də 12 manata idi. İstədim, baxdım, dedim, alım, almayım. Bir şey, qara da var idi, obrisi də var idi. 12 manat 50 qəpik bu birisi idi, toxunma idi içərisi. Üstü isə dəmirdən idi.
Bir de vardı qaraydı, ama belə yaxşı değildi de, şux idi. Xoşum gəlmədi. Düzdür, xoşuma gəldi, istədim alım. Ama ki... Hə, bu kuxna için yox. İnşallah təzə evdə, inşallah nə vaxt Allah qismət eləsə təzə evdə. Hə, şey olsa, qismət olsa onda təzə ev üçün alacağım. Bu elə bir şey götürdüm. Bu da yaxşıdır, pis deyil. Bu dəmirlərə görə ən çox götürmədim ki, dedim birdən paslanıb eləyər. Baxma da, bilmirsən nə dəmirdir. Bir də görünür paslandı. Elə bir ki, pulu da tök, atmışsan çölə. Bir şey 5 manat idi. Yox, nə 5 manat, 10 manat biri idi, qara içi. İçi həsirli, yumruysa o 12 manat 50 qəpiyə idi. Dedim ona görə dedim. Dəyər. Prozu bilmirsən axı, bəlkə dəmir parta şey oldu, paslandı. Onda xlorla şey eləmək lazım. Ay yox. Ona görə bunu götürdüm. Dedim paslanmayacaq, bir şey eləməyəcək. Yaxşıdır. Özü bir nəsə alırsan ev belə preobrajatsiya olur. Baxım görüm. Sabah şey olacak, pendir alarsan. Ne? Gelecek yiyersen. Kişi. Hansı kişi? Almışsan benim. Deyirəm sen ne deyirsən, deyirəm hansı kişi. Bu bunun ya suyu çıkmadı. Biz keçən evə suyu çıkmıştı, geçen soçnu idi. Bu ne oldu buna? Şey, haxı bu buzdağı olmuştu. O duz karıştırdım, onunla duzu karıştırdım. İndi su alabilirim, ilıq sudur. Xəmiri hazırlayayım. Ətdə kənarda da buz açılıb. İndi pilmini hazırlayacağım. Belə bir aparatım var, indi göstərərəm sizə birazdan. Aparatım var, onunla bağlayacağım. İki-iki eləyəcəm. Dəmir qabda eləməyəcəm. Burada biraz ətdi, quruq əlavə eləmişəm. Sonra biraz da yağ əlavə eləmişəm. Duz, soğan içlikdə. İndi bunu belə yeyəcək. Baxaq görək. Olunacaq. İlk dəfə də bunu yeyəcəm. Yaxşıdır. Nə gözəl.
Axır ki, quşumu da öyrətdim əlimə. Bu qızdır, o birisindəki oğlandır. Oğlan biraz qorxaqdır yaman. Yaxın gəlmək istəmir. Çox qorxur. Elə titrir, elə titrir ki. Amma bu limonum elə qəşəngdir ki. Bu öyrəşdi. İndi hələ arada sığallayıram. Dünən gecədən başlayıb. Ələ öyrəşdi. Sığalladım, elədim. İndi bir dənə qalıb çıxardan da gəlsin, otursun da adam çiynində, əlində, bab elə qaçmasın kariyizə. Amma gözəldirlər. Belə qızlar, mən istəyirəm sizinlə sağollaşım. Artıq gecdi. Biz yeməyimizi yedik. Ləvəngi də çox qəşəng çıxmışdı. Quru deyildi. Əsas odur ki, quru deyildi. Yaxşı da qızarmışdı. Quru deyildi. Pilmenilərdəki uşaqlar yedilər. Çox xoşları gəldi. Əsas mən o pilmenini uşaqlar üçün eləmişdim. Bunların da necə deyirlər, kletkasının qapağını bağladım, qapısını bağladım ki, çıxmasınlar. Sonra çıxırlar, sonra bir də girmək istəmirlər, bir də qaranlıqda tutmaq lazımdır, amma istəmirəm də tutum. Tutanda da ki, qorxurlar, yenə ələ gəlmək istəmirlər. Bax beləncinə, istəyirəm mən sizinlə sağollaşım. Ümid edirəm ki, videonu bəyənərsiniz. Əgər bəyənsəz, like eləməyi unutmayın. Sağ olun, sağla qalın, özünüzə yaxşı baxın. Gecəniz xeyirə qalsın. Quşlar da sizə gecəniz xeyirə qalsın deyirlər. İnşallah gələn videoda görüşmək ümidi ilə. Hələlik!